bəzi onların istəklərinə uyğun dırnaqarası şeylər var, onlar da burada tapılır, ona görə gəlirlər. Dırnaqarası istəklər deyilənlər nəzərdə tutulursunuz? Onu siz də başa düşürsünüz, izləyiciləriniz də başa düşür. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onlar ərəb turistlərin Bakıya gəlməsinin səbəbini nədə görürlər? Fikriniz yoxdur. Yəqin Azərbaycan inkişaf eləyir, tərəqqi tapır, ona görə gəlirlər də. Başqa mən deyə bilmərəm niyə görə. Azərbaycandan da daha tərəqqi etmiş, inkişaf etmiş ölkələr var. Sizcə niyə məhz Azərbaycan? Gəlirlər də, Azərbaycan inkişaf eləyib, onların geri qalmır. Bu demək ki, biz onlardan geri qalan ölkə deyirik. Biz inkişaf eləyib, tərəqqi tapırıq ona görə. Nə bilim vallahi. Bir vətəndaş kimi fikriniz yoxdur. Yox. Tarqovda ən çox gördüyümüzdə bu Spider-Man-dir ki, ölkəmizə gəlib gedən ərəbləri daha çox o görür. Amma ərəblərin gəlmə səbəbi nədir? Dincəlməyə. Dincəlməyə. Niyə məhz başqa ölkəyə yox bura? Müsəlman ölkəsidir ona görə. Təşəkkür. Burada rahatlar, təhlükəsizdirlər. Dövlətimiz hər cürə şərait yaradıb onlar üçün. Gəzməyə gəlmək, İsrailə gəzməyə. Ölkəmizdə ərəb turistlər daha çox çoxluq təşkil edir. Niyə başqa ölkə yox məhz bura? Yəqin ucuzluqdur ona görə. Sərf edirlər ona görə. Gəlir də haran seçirlər oran gəlir. Deməli Bakı gözəl şəhərçisi gəlir, xoşlarına gəlir, gəlir. Sizcə Bakıdan da daha gözəl şəhərlər yoxdur? Mənim üçün yoxdur. Seks turizmidir. Seks işçiləri Azərbaycanda ucuz qiymətə yüksək performans verirlər yəqin ki. Ona görə gəlirlər, yəni çox olaraq, yəni mənə çatmır da, yəni eyni seks işçilərindən biz də istifadə edirik. Xüsusi bir şeyləri yoxdur. Deyəm, misal üçün, amma yəqin nəsə bunlarda var. Başqa ərəblər Bakıya gəlir, istirahat edə biləcək bir yer düşünmürəm. Bakıda o qədər də maraqlı istirahat ediləcək yeri yoxdur. Əsasən, şimal rayonları istirahat üçün maraqlılar. Bakının müəyyən qədər arxitekturası gözəldir, müəyyən qədər küçələri təmiz və səliqəlidir ki, bu mərkəz küçələrə aiddir də. Yasamalada da gəlsəz, başqa cürdə orada dünya, o başqa bir muxtar respublikadır. Birinci növbədə bizim manatın dəyəri azdır, onlar üçün ucuz gəlir. İkinci növbədə də ki, başqa səbəblər də var, yəni ölkəmizdə insanlar mehribandır. Onlar, ərəblər özləri bizim kimi deyirlər, yəni onlar davranışları bizim kimi deyil. Biz onlara nisbətən sivilik, bu onların xoşuna gəlir. Yəni nəzakətimiz onlardan yüksək bir. Pulumuzun dəyəri onların pulunun dəyərindən aşağıda olaraq ucuz gəlir burada ölkədə. Və bəzi onların istəklərinə uyğun dırnaqarası şeylər var, onlar da burada tapılır, ona görə gəlirlər. Dırnaqarası istəklər deyilənlər nəzərdə tutulursunuz? Onu siz də başa düşürsünüz, izləyiciləriniz də başa düşür. Bakıya niyə gəlir? Nə bilim, belə məsləhətdə, hər halda gözəlliyi çoxdur da bizdə. Buradan da gözəl şəhərlər var, sizcə niyə məsləhətdə? Hər halda məqsədləri var da. Hansı məqsədləri? O məlumdur da, hər halda özləri gözəl bilir. Bir vətəndaş kimi hansısa fikriniz yoxdur? Yox, fikrim var amma özüm üçündür də, yəni mən o insanların beynini poza bilmərəm. Amma məqsədləri 100% var. Onlar istirahətdən ötəri gəlirlər. Niyə başqa yerə yox, məhz Bakıya? Yəqin ki, müsəlman kimi yaxınlığımız var onlara. Adətən əllər bizə yəqin ki, müəyyən bir hissəsində yaxınlıq var ona görə. Ayrı nə deyək ki? Daha müsəlman olan ölkələr var. Var, yəqin ki, bizi daha üstün tuturlar da. Gəlirlər də. Siz saat axşam saat 7-dən sonra çıxın taqı orada. Orada gələcəksin, niyə gəlir? Qarqoyev yatışmışdı, istədiyi bir də Nərmanov sakinlərindən sayıb olun. Bunu nəyə gəlir, özünü yaxşı bilirsiniz xanım. Açıqlayın. Nə deyim? Yox, nə deyim mən? Bizi yiyənlərdir biz. Yaxşı gəlir, bilinlər nəyə gəlirlər. Nəyə gəlirlər? Çünki burada ucuz mal var. Ucuz mal nəyə deyirsiniz, nəyə nəzər etsiniz? Açıqlayın, ucuz mal dediniz, indi elə bilərlər, məşədiyi, gerayın deyil. Yox, yox, yox. Bəlkə açasınız, adınız da təmizləsiniz. Yox, yox. Yavuşaqdır. Ərəb turistlər Bakıya niyə gəlir? Yəqin ki, Bakıyı görməkdən ötürü. Niyə bəs başqa yeri yox Bakıya? Bakı gözəl şəhərdir, bu bir. İkincisi də yəqin Rasko da alacaq ona görə.
Gel Cümaniye gel. Azərbaycan xoş. Ya başqa yer yox, məhz Bakı. Baxıma xoş illər də yay. Ola cəlb eləyən var da, pul qazanmaq istəyirlər. Ərəblərin pul ehtiyacı var sizin? Yox, bizimkilərin pul ehtiyacı var. Onları cəlb eləyirlər bura. Qutardı, getdi. Yəqin özlərində də beziblər gəzməkdən, görməkdən. Xeyr olacaq, olmayacaq bunların. Siz yazırsınız da, özünüzü yorursunuz. Ərəblərin burada xərclədiyi puldan ölkəmizə nəsə bir fayda gəlir? Yox, məmurların keyfidir. Necə məmurların, icra başçıların banditlikləri, rüşvət xorluqları kəsilmir. Dövlət bunun yiyirlər, xalqın bunun yiyirlər, o da eləcə yiyirlər. Bakıya gəlir dincəlməyə. Niyə məhz başqa yerə yox Bakıya? Yani Bakıda dili bilirlər, biraz bizim mətbəxə zada ona görə gəlirlər burada. Ərəblər bizim dili bilir? Bir daha dinimiz bir, belə dinimiz birdir. Azərbaycandan da başqa müsəlman ölkələri var. Niyə məhz? Çünki buralar xoşuna gəlirlər, nəsə də burada plaj var, nə var, nəsə də buralar xoşuna gəlirlər. Bir də, nə bilim, o biri tərəfdə xoşuna gəlir. O biri tərəfdə yəni nəyə nəzərdir? Nə bilim, özləriniz belə yersiniz, var nədir? Bəlkə açıqlayasınız, izləyicilərimiz də düzsün? Bilsin deyəndə, nə bilim, nə deyim, var. Ölkəmizin o qədər gözəl olması, yəqin onlar da maraqlandırır ki, Bakıya gəlirlər. Bakıdan da gözəl yerlər var, niyə məhz Bakı? Yox, bizim vətən hamı hər yerdən gözəldir. Ona görə də xarici vətəndaşlar həmişə bizə üz tuturlar. Siz Praqada xaricdə olmuşsunuz? Mən heç bir xarici dövlətdə olmamışam, ancaq buna baxmayaraq ölkəmizin həm hər bir yerində, hər bir ölkədən gözəl olmağı mənə belə gəlir. Yəqin ki, ölkəmiz gözəldir ki, hamı bura üstü. Görürlər dincəlməyə də Bakıya xeyir verir. Hansı tev edir, hansı? Sizcə ərəblərin məqsədi Bakıya xeyir verməkdir? Turist kimi gəlirlər, bizim şəhərə xeyri var da onun. Elə bütün valyuta qoyub gedirlər. O valyutadan ölkəmizə, vətəndaşlara nəsə çatır? Vətəndaşlara da çatır, ölkəmizin də xeyrinə də. Pis şey deyil. Turist gəlməyə yaxşıdır. Mən adi adamım, mən görə bilmərəm onu. Dövlət görür onu xeyrini. Elə deyil, xanım. Gəlirlər gəzməkdə. Niyə başqa yerə yox, məhz Bakıya? Yəni, Bakı xoşlarına gəlirdi. İstirahat yerdir, dənizdir, meşədir, dağdır, hər şey var da burada. Başqa Təbiyyətə. Yerlərdə yoxdur bu saydaqlarınız? Var. Kimin xoşuna hara gəlirdi? Nə bilim. Germaniyə gedir. Sizcə ölkəmiz üçün faydalıdır ərəblərin Bakıya gəlməsi? Bəli, müsəlmandırlar da, qoy gəlsinlər, görsünlər, burada vəziyyətlə tərdini yaşarıq, nə tərdini. Sırf bu cəhətdən, yəni onların gəlib Bakını görməyinə isə dəyişir? Yox, məncə yox, məncə yox. Rus kimi gəlirlər də, gəzirlər, baxırlar, yaxşı yerləri, şəkillərini çəkirlər. Gedib orada da deyirlər ki, filan yerdə məsələn vəziyyət belədir, əla yerlər var, gəzməli yerlər var. Bunlar da orada danışanda turistlərin sayı çoxalır da, çox adım gəlir. Turistlərin sayının çoxalmasının nə kimi faydası var? Bu gəlir də, Azərbaycana gəlir gələcək də. Nə qədər turizm çox olsa, o qədər gəlir, çox gəlir də. O gəlirdən ölkəmizə, vətəndaşlarımıza nəsə çatır? Hə, niyə çatmır? Məsələn, pensiyaları artıra bilərlər. Sonra minimum maaşlar artıra bilərlər. Belə şeylər üçün xeyirlər çoxdur. Gözləyirsiniz maaşlarla? Deyirlər, sentyabrdə qoy artacaq. Deyirlər. Hal-hazır ki, maaş və pensiyalar sizi qane eləyir? Yox, mən 198 manat alıram. Üzüm tək yaşayıram. Ancaq bəs deyirlər, çox azdır. Çox azdır. Onu dolanmaq çox çətindir.